Ümumiyyətlə, lap əzəldən oğru əqidəsini yaşamaq istəyi sonradan ortaya çıxan hisslər deyil. Sonradan bu hisslərə düçar olanların sonu bilinmir. Kriminal dünyada oğru kimi tanınan şəxslərin hamısı dünyaya oğru kimi gələnlərdir. Gənc oğru adını almış şəxslər zamanımızdə çox nadir qarşılaşdığımız şəxslərdir. Oğru adını almış insanların hörmətli olmağına ən vacib səbəblərdən biri də öz ətraflarındakı dostlarını düzgün seçmələridir. Çünki ətrafını düzgün seçməyən qanun oğru sonradan dostları tərəfindən xəyanətə uğraya və öz mövqeyini itirə bilər. Buna misal olaraq Sanka Ziveri və Lotu Qilini örnək olaraq göstərə bilərik. Deyilənə görə Sanka Ziveri öz dostu kürəyindən vuraraq qətli yetirir. Şahidlər danışırmış ki, can verdiyi zaman qanun oğru öz dostunu yaxşı seçin. Mən dostumu yaxşı seçmədiyim üçün bu vəziyyətə düşmüşəm deyib. Lotu Qili də 2020-ci ilin avqustunda öz yaxın ətrafı tərəfindən suiqəstə məruz qalaraq dünyadan köçmüşdü. Amma gənc oğruların əksəriyyəti diqqətli davranaraq öz bratvalarını yaxşı seçirlər. Oğru ideyasının qanunlarına zid heç bir hərəkət etmədən köhnə oğrulara, Masallı Mamedə, Sabirabadlı Hikmətə və Lotu Bəxtiyara xas yaşadan oğrulardan biri Gəncəli balası, kriminal aləmdə Rufo Gəncinski kimi tanınan qanun oğru Ülfət Tağıyevdir. Rufo Gəncinski oğru olimpini iri addımlarla qalxır. O addımları 3-3, 4-4 irəliləyən qanun oğru bu yolda öz ətrafına səhv adamları seçməyib. 2017-ci ildə 17 il azadlıqdan məhrum edilmiş gənc avtoritet, Gəncəli Firdovsi kimi tanınan Mustafayev Firdovsi Elşadoğlu oğru rüfətin ətrafına daxil olan avtoritetlərdəndir. Firdovsi gənc yaşından oğru aləminə qaynayıb qarışsa da, onun bu maniyaları saysız hesabsız olub. Bu əzablı yolda Firdovsi sola, sağa və eyni zamanda geriyə addım atmadan önə doğru addımlayır. 1992-ci ilin aprelin 12-sində Azərbaycanın tarixi şəhərlərindən biri Gəncədə anadan olan Firdovsi ilk cinayətini 16 yaşında 2 nəfəri bıçaqlayaraq törədir və o ilk cəzasını az yaşlılara məxsus lagerdə çəkir. Həddi buluğa çatdıqdan sonra avtoriteti oradan ciddi rejimli İslah Əmək koloniyasına etab edirlər. Sonradan avtoritet olduğu cəza çəkmə müəssisəsinə qanuna uğru Rufo Gəncinski tərəfindən Palajenis təyin olunur. Cəzasını çəkəndən sonra azadlığa çıxan avtoritet bir neçə il sonra başqa cinayətdə ələ olduğu üçün Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində həbs olunaraq Azərbaycana ekstradisiya olunur. Hal-hazırda 17 il azadlıqdan məhrum edilmək cəzası ilə Qobustanda yerləşən ciddi rejimli cəza çəkmə müəssisəsində olan avtoriteti oğru yolu geçsə də oğru yolunun qaydaları ilə tam şəkildə hələ taclanmayıb. Rövşən Lənkaranski, Hacı Beylaqanski, Zaur Naxçıvanski, Rufo Gəncinski kimi oğruların etimadını doğrultmuş avtoritet Gəncəli Firdovsinin növbəti illərdə taclandırılmalı gözlənilir. Ümumilikdə 6 il məhbəs həyatı yaşamış avtoritet düzgünlüyün tərəfdarı olduğu üçün cəza çəkdiyi bütün lagerlərdə oğruya məxsus şəkildə qarşılanır və insanların etimadını doğrulur. Ədalətsizliyə göz yummayan, əksinə oğru aləmini düzgün təmsil edən avtoritet həm yerlisi Rufo Gəncinski ayaması ilə tanınan qanun oğru Ülfət Tağıyev tərəfindən dəstəklənir. Haqqında söz açdığımız şəxs isə 2012-ci ildə 30-a yaxın qanun oğrunu və 16-ya yaxın avtoriteti Birləşmiş Ərəb Əmirliklərində bir araya gətirən Ülfət Tağıyevdir. Çəkdiyi əziyyətlərlə ədalətli insanların ürəyini və onların sevgisini qazanan Ülfət Tağıyev 12 aprel 1981-ci ildə Gəncə şəhərində dünyaya göz açmışdır. Qanun oğru Ülfət Tağıyev amansız həyatın məşəqqətləri ilə çox gənc yaşda üzləşib. Bəzən həyat insanları nəyinsə uğrunda zülmləri qət etməyə və dözülməz yolları keçməyə məcbur edir. Amma ağla gəlməz bir əməl insanları orada çaşbaş salır ki, insan öz ömrü üçün deyil də, başqaları üçün öz ömründən təməlli vəz keçsin. Kimlərin əzilməməsi, haqlarının tapdalanmaması üçün istirabla yaşamağa məcbur olsun. Çox qəribə taleyi olan bu qanun oğru öz həyatını bu ədalətsiz dünyanın qəddər davranışlarına öyrəşdirsə də səbr etməyi öyrənə bilmədi. Doğruları söyləmək oğrulara xas olan xüsusiyyətdir. Və bu gənc qanun oğru daşıdığı oğru adının məsuliyyətini dərk edərək hər vaxt oğruları söyləməyə çalışır. Allahın insana bəxş etdiyi və sərf etdiyi ömür nə qədər gözəl və saf olsa da çox təəssüflər olsun ki, qanun oğru bu gözəl ömrü özü üçün yaşaya bilmədi.
Qanunu uğru Ülfət Tağıyev haqqı tapdanılan insanların, günahsız yerə cəllatlıq edilərək cəzalandırılan şəxslərin ah naləsinə səbr edərək göz yummağı bacarmadı. Cinayətkar aləmin hər addımını izləmək, iki insanın dərdini həll etmək bu yolu ədalətli yaşamaq anlamına gəlmir. Yaşadığımız bu həyatın o qədər ağlasılmaz iyrənc əməlləri var ki, insan istəmədən belə bəzən bu hamar yolda büdrəyir. Amma Varavskoy aləmin eyni işi yoxuşu saysız olan yolunda, qanuna uğru Rufo Gənzinski daşınması hər şəxs tərəfindən bacarılmayan, ədalət yükü ilə büdrəmədən addımlayır. Bugün insanların qanuna uğrunun həyatını Rövşən Lənkaranskinin, sabrəmadlı hikmətin həyatı ilə müqayisə etməsi heç də təsadüfü hal deyildir. Bəzən zərrə qədər də olsa, haqqı deməyi bacarmayan, hətta şəxsiyyət kimi özünü formalaşdırmağı bacarmayan insanlar haqqında yüksək sözlər, hətta o insanın çəkisindən də ağır sözlər söylənir. Amma insanların çoxu bugün qorxunun onları sıxışdırıb, bir küncə qısınadığı üçün haqqı deyə bilmirlər. Bir el misalı kimi, namərd körpüsündən keçməyi seçirlər. Çünki məcburdurlar. Deyilənə görə bir cinayətdə qanuna uğru Rufo Gənzinskini həbs edirlər. Törədilmiş cinayətin motivindən bəlli olur ki, qanuna uğru Ülfət Tağıyev bu cinayət əməlini həyata tək keçirə bilməz. Yəni, loru dildə desək, köməkçisi də olub. Amma cinayəti tək törətdiyini söyləyən qanuna uğruya, inanmayan hüquq mühafizə orqanları ona hadisənin törədildiyini və bu hadisənin kimlərlə törədildiyini ona yazdırmağa çalışırlar. Oğru üçün bir yol var. O da doğru yoldur prinsipini, zehni əqli ilə özündə formalaşdıraraq yaşayan qanun uğru, cinayəti tək törətdiyini, kiminləsə nəyisə etmədiyini və tək olduğunu söyləyərək, hüquq mühafizə orqanlarının gözü qarşısında əllərini biləkdən aşağı istilik sisteminin arxasına salaraq, qollarını biləkdən aşağı qıraraq, sadə dildə desək, xurdxəşil edir. Bu əməl onun Varavskoy aləmdə çəkdiyi əziyyətin və məşəqqətin başlanğıcı olur. İnsanlar tərəfindən sonsuz məhəbbəti qazanmağı bacaran qanun uğru, sadə olması ilə yanaşı, keçmişdən gələn Varavskoy idi ilə yaşayır və bu həyatı zərrə qədər də dünya malına göz dikmir. Qanun uğru Rufo Gənzinskinin taleyini insanlar, əfsanəvi Bəxtiyarın, Hikmətin, Dağlı Cavanşirin, Masallı Mamedin taleyinə bənzətməsi çox normal qarşılanır. Rufo Gənzinskinin, Hacı Beyləqanskinin, zaman məhdudiyyəti səbəbiylə adlarını sadalaya bilmədiyimiz cinayətkar aləmin, ədalətli və doğru sözə sahib olan şəxslərin Rövşən Lənkaranski tərəfindən sözün yaxşı mənada daim izlənməsi, onların öz oturduğu masa arxasında heç bir şübhə altında olmadan görmək istəməsi təbii ki, heç də təsadüfi deyildir. Az öncə qeyd etdiyimiz kimi kriminal dünyada Rufo Gənzinski adı ilə tanınan qanun uğru 16 uğrunun, başda Rövşən Lənkaranskinin iştirakı ilə keçirilən uğurların məclisində məhz elə Lənkaranski tərəfindən uğru tacına layiq görülüb. Birləşmiş Ərəb Əmirliyində keçirilən taclanma mərasimindən sonra Rusiyanın paytaxtına gələn qanun uğru elə ordaca Rusiyanın hüquq mühafizə orqanları tərəfindən saxlanılır. Qanun uğru Detxasanın ölümündə şəxsən iştirak etdiyi üçün Rusiyanın ağır cinayətlərə dair məhkəməsinin qərarı ilə 8 il azadlıqdan məhrum edilir. Qanun uğru ümumilikdə 12 il məhbəs həyatı yaşayıb. Son olaraq Rufo Gənzinski 2021-ci il sentyabr ayında azadlığa qovuşub.